Dostlar, Senior Da Vinci'lərin növbəti Ford Fusion maşının yağı dəyişib, filtr yuyulacaqdır və içində vurmaları var, yüngülvari. İndi sökək korobkanı, göstərəcəm nə var, nə yox. Dostlar, korobkamız çıxdı. İndi sökək, bərbad vəziyyətində yeni yağ axıdır. Sökək görək nə var, nə yox. Bu da Toyota Camry'dir, 2008. Bunlar yığmıdır əslində. Bu çox xahişlərə nəzər alaraq yığmışıq. Bura üstünə göstərəcəm. Bu da məstanlardır. Və əziz dostlar, Senior Da Vinci'lər, Ağ Fordumuz da hazırdır, korobkası. Üstünə qoyulsun və test drive göstərəcəm. Sizlərim, bu korobkamız da hazırdır. Qoyulur üstünə. Bu canavarlar fəaliyyətdədirlər. Alo, Arsen, Lem 200. Əziz dostlar, Senior Da Vinci'lərim, maşınımız hazırdır. Sürək yoxlayaq, test drive edəcək inşallah. Yallah. Zadni, neytral, deyil. 1 qram vurması yoxdur. Həyatın anı. Flüm flü. Skorçları çox ideal dəyişir. İmkan versələr, təcəcəyik. Hələ mənə bax. Qardaşım, Skorçlar çox həyat dəyişir, heç bir problem yoxdur. Ana əlası kimi skorçlar bir-bir dəyişir, səliqəli, ideal formada. Belə yeri deyirlər. Allah çox-çox xeyir versin, xeyir işlərə sürsün. Kiminə lazım olsa qulluğunuzda və xidmətinizdəyim. Öpüyorum. Adios.